Bakıxan Abdullayev ixtisasca ilahiyyatçıdır. Onun əsas hobisi isə arıçılıq və təbiət qoynunda gəzib dolaşmaqdır. Özünün də dediyi kimi, doğulub boya başa çatdığı kənddə elə dağ, yaylaq, elə dərə qayalıq yoxdur ki, ora Bakıxanın ayağı dəyməsin. O, əvvəllərdə kəndin müxtəlif məkanlarında özü üçün maraqlı əl işləri hazırlayıb. Son vaxtlar isə hazırladıqlarını sosial şəbəkələrdə paylaşmaqla insanlara örnək olmaq istəyir. Mənim bir növ hobbiyim və əyləncəm. Material olaraq çubuqlardan istifadəmişəm. Belə kol-köz çubuqlarını, örmüşəm əsas skeletini, ana onurğasını. Sonra da acıca palçıq və samanla üstünü suvamışam. Nəmişlikdən qorumaq üçün hansısa bir örtüdən istifadə edə bilsəm, daha yaxşı olar ki, uzun müddət qalsın. Başqalarına da xidmət eləsin, yəni kim istəyirsə gəlsin, bir gecə qalsın, iki gecə qalsın, özü üçün istirahat eləsin. Bakıxanın meşə və dağ yamacında sınıb qalan ağac və kötüydən hazırladığı oturacaq və masa da diqqətimizi cəlb edir. Dərə suyundan dəmlədiyi çayın isə tamam başqa bir ləzzəti var. Bakıxan əl işinin ilkin layihəsini tamamlayıb bu məkanda çay içərkən onu həsədlə izləmişdim. Xoşbəxtlikdən bugün biz burada onunla qarşı-qarşıya oturub çay içirik və gələcək planlarını bölüşürük. Söhbətimizdən o da bəlli olur ki, onun xeyli planları var. Yaşadığı kənd həm də Şahdağ Milli Parkının son nöqtəsi hesab olunur. Bu ərazilərə ilin müxtəlif fəsillərində xeyli turist gəlir. Bunu nəzərə alan Bakıxan onlar üçün də maraqlı ideyalarının olduğunu bildirir. Çəkiliş apardığımız müddətdə ətraf birdən-birə canlanır. Sakitlik insan səsi ilə pozulur. Kəndin kənarında təpəlikdə yerləşən bu kreativ əl işi artıq məktəblərin diqqətini cəlb edib. Biz çəkiliş apardığımız müddətdə kənd məktəbinin şagirdləri müəllimlərlə bura ekskursiya təşkil edirlər və hazırda onlar Bakıxanla dialoq aparırlar. Bu işin hansı formada necə ərsəyə gəlməsi ilə maraqlanırlar. Kəndimizin bu gözəl mənzərəsi çox təəccüblü gəldi və biz müəllimlərimiz və şagirdlərimizlə bura gəlib bu mənzərəni görmək istədik. İstəyərdik ki, kəndimizdə belə fiqurlar çox olsun, turistlərin marağını cəlbləndirir. Biz də sinif uşaqlarla belə qərara gəldik ki, əgər belə fiqurlar düzəlsə, biz də kömək eləyərik gəlib.